Tamam, sağ ol sevgili Hafızlar. Bu iki günde Ayşe radıyallahu anh'ı hatırlattı. Ayşe radıyallahu anh'ı Peygamber sallallahu aleyhi ve sellem'le seferlerin birinde kaydanda boyun bağını itirir veya kol bağını itirir. Ve o vakti kadınlar develerin üstünde böyle koyurdular ev kimi. Belki görmüşsünüz kim onlarda. Kadınlar onun içine koyurdular, getirirdiler. Ayşe radıyallahu anh dedi ki, arıq idim, xəfif idim. Yani hiss olunmurdu, ben onun içindeyim yoksa yok. Mən de deyir, düştüm bir lərziyimi axtarmağa. Gəlib götürüblər, qoyublar ki, dəvənin üstünə o balaca evi qadınlar oturan, çıxıb geyiblər. Ayşe radıyallahu anh deyir ki, bir de gördüm ki, hamı gedib, mən qalmışam təkcə. Bu vaxtı sahabelerden biri de gecikmişdi. O da qalmışdı geridə. Gəlir gör ki, müminin anası Ayşe radıyallahu anh oradadır. Və halı soruşdum, dedi ki, bəs belə belə. Deyir, otur, dəvəmə əydim, dəvə istəyirsə oturur, sonra minirsən. Dəvə oturdu və Ayşe anamız oturdu üstünə dəvənin. Deyir, Allaha and olsun ki, sahabi deyir ki, mən ondan bir kəlmə kəsmədim. Mən də deyir, dəvənin yüyənindən tutdum. Yəni, bir neçə məsafə Allah Rasulü qabağdaydı onlardan. Deyir, apardım, çatdırdım, verdim Allah Rasulü sallallahu aleyhi ve sellem. Gerdə qalmışdı. Amma münafiqlər həmişəki kimi bundan istifadə edildi, iftira atdılar Ayşe radıyallahu anh. Elhamdülillah Allah Teala on bəraət verdi. Nur suresində. Bəraət verdi. Ayşe radıyallahu anh təmiz qadın idi. Necə Məryəm təmiz qadın idi. Məryəmə anamıza iftira atıb yahudilər, Ayşəyə də rafizilər. Radıyallahu anh. Onlar bir kökdürlər. Şeyh Hüsam deyib İbn-i Teymiyyə, elə biz də deyirik. Ayşe radıyallahu anh təmizdir. Əgər tikli qadın olsaydı Allah subhanahu deyərdi, tab boşa onu. Boşa deyərdi onu. Və həmçinin qardaşlar, Allah rasulları, xüsusən Muhammed sallallahu aleyhi ve sellem elə bir əhatə ilə əhatə olunmuşdu ki, o eyiblənə bilməzdi. Allah rasulu eyiblənə bilməz ətrafı ilə. Allah rasulundan başqa hər kəs ətrafı ilə eyiblənə bilər. Hər kəs. Hətta Əbu Bəkir. Yəni ətrafında Əbu Bəkirin ola bilər cəsus olsun. Amma Allah rasulu olsaydı deyilərdi. Allah rasulu sallallahu aleyhi ve sellemin vaxtında Hatib ibn-i Balt adlı bir sahabə Peyğəmbər sallallahu aleyhi ve sellemin Məkkəyə olan yürüşü barədə Məkkələrə xəbər verir. Tam gizdin. Allah Resulü sallallahu aleyhi ve sellem vəhiyyir ki, sənin xəbərin gedir. Falan qadın saçının içinə qoyub məktub aparır. Allah Resulü sallallahu aleyhi ve sellem əlini göndərir, qadının başını açır. Həmçin buradan dəlil çıxardılır. Ha? Birdən axtarışla mükəlləf olunmuş bir adam başçı tərəfindən. Allah Resulü da başçıydı onda. Əmr olunsa ki, qadın başını açsın, orada şübhəli şey var, açmalıdır. Açdıra bilər. Çünki əli qadının başını açdırdı. Dedi, başı var, oradadır. Düzdür, haramdır qadın başını görmək, amma əli açdırdı. Çünki orada əmir var idi Allah arasında. Açdı, gördü ki, orada məktub var. Yəni, Allah arasında belə şeydə xəbər tutub. Aydındır. Məsələn, siz sahabə, gəlir Peyğəmbər səhəm söz deyir qadın. Gəlir Peyğəmbər səhəm gizli söz deyir. Ayşə deyir ki, Allah bir metr yanındaydım o qadının. Ummul Eymən idi. Əlindən şikayət edirdi Peyğəmbər səhəm. O dedi, qutardı, ayə nazil oldu. Ki, sənə əri barədə şikayət eləyən qadının şikayətini Allah eşitdi. Yəni, Allah Rasulü sallallahu aleyhi ve sellem onların deməyi ilə çikli bir qadınla yaşayırdı. Ləkəli bir qadınla yaşayırdı. O da heç nə belə. Və bu Peyğəmbər sallallahu aleyhi ve sellemin evin içinə dil uzatmaqdır. Evin içindən də yataq otağına dil uzatmaqdır. Bu ən təhlükəlidir. Yəni, bir bax, yanımın qonaq otağına dil uzatasan. Yataq otağına. Bu nədir, nə edirsən sən? Dil uzadırdı ora. Peyğəmbər sallallahu aleyhi ve sellem. Peyğəmbər sallallahu aleyhi ve sellem Ayşə radiyallahu anh'ın qucağında öldü. Yoldaşlarına icazə aldı ki, Ayşənin yanında qalsın. Ölüm, gedə bilmirdi artıq. Ayşə radiyallahu anh dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem öldü mənə çənəmlə göbeğimin arasında. Yəni belə qucağımda. Öldü. Öldü, Ayşə evində bastırdı radiyallahu anh. İndi də xoşlamasılardı onu, Ayşə evində gəbizə atirlər Peyğəmbər sallallahu aleyhi ve sellem.
Aydındır. Hələ üstəlik bir dərd də üzərlərinə gəlib, Əbu Bəkrlə Ömərin qəbri də oradadır. İstər istəməzdən onu da görürlər. Bu cəzadır yollara. Amma şallah olanları özünü belə, onlar özünə şallahlılar hər il məhrəmlikdə. O da Ayşə radiyallahu anha atılan iftiradır. Çünki zina iftirası atan şallahlanmalıdır. Onu da onlara tətbiq edə bilməz, axı neçə milyon dədirlər. Neçə min dədirlər. Allah elə qoyub ki, onlara özlərini cəzalanı verirlər, şallahlılar. Bəzi alimlə belə deyir. Ayşə təmizdir. Necə Məryəm anamız təmizdir? Radiyallahu anha. Elhamdülillah. Kim istəmir? Mən bir dəfə bir var idi. O mənlə dedi belə. Dedim, aç Nur surəsi oxu. Aç 10-cu ayədən oxu. Oxudu deyir, mən vallahi bunu bilmirdim deyir. Tövbə elədi, elhamdülillah. Tövbə elədi. Onlar məsələn o ayədir. Sonra Əbu Bəkir mağarada Allah Rasuluna, Allah dedi ki, dostuva deyən ki, qorxmasın, Allah bizləndir, o ayədir. Onlar necə oxuyurlar o ayəni? Yəni, Allah Teala deyir ki, dostuva deyən ki, dostu da mağaradadır, Əbu Bəkir. Dostuva deyən ki, qorxmasın, Allah bizləndir. Deyirlər, yox, Əbu Bəkir özü üçün qorxurdu. Allah Rasulü üçün yox. Yaxşı, özü üçün qorxurdu, Allah deyər ki, ay Muhammed, bu nədir, kimi götürmüsən yanında, o özü üçün qorxur, sənə kimi yezini almır. Deyərdi, yəni, demədi, dedi, dostuva deyən, sahibikə. Sahibi və denə, qorxmasan Allah bizləndir. Deyər də Allah sənəndə o ilə yox, çünki öz nəfsinə görə qorxur. Bəzilərdə o hələ mən demirəm, deyirlər ki, bəzi şeylər var, deyirlər ki, sonra hafizlər. Deyirlər ki, yəni, Əbu Bəkir əliyə görə qorxur, çünki əlini Allah Rasulü öz yerinə qoymuşdu. Əliyə görə qorxur, da yaxşı, əliyə görə qorxur, sevirlər də bilmən, də dostdurlar. Sonra əliyə görədən aradır. Bilmirlər necə çıxsınlar. Nə tərəbidən şey eləsin, ki, nəsə Əbu Bəkir orada başqa cür qorxurdu. Və ya Ayşə radiyallaha, elhamdülillah. Ayşə təmizdir radiyallaha. Salamu aleykum, Allah bərəkət versin. Allah sizə bərəkət versin. Əminiyyək. Zikr etdikdə, dil zikr edir də. Eyni zamanda tutam ki, insanı dinləyirsən, dərs dinləyirsən. Eyni vaxtda zikr eləmək. Eyni zamanda dil zikr edir. Məsləhət görmürəm. Çünki Allah, etməz, amma Allah subhanətlə vurur ki, Allah bir kişinin sinəsində iki dənə qəlb yaratmayıb. Yəni, bir kişinin bir dənə sinəsi var, bir dənə də qəlbi var sinəsində. O, bir şeylə məşğul ola bilər yəni. Yəni, ola bilməz, mən səni də dinləyim və nəsə başqa şeydə fikirləşim. İkisindən aqqısı olacaq. Amma bir şeyə köklənsə daha yaxşıdır. Yəni, nə zikirdən pay götürər, nə dərsi anlayar. O zaman dərs də zikirdir, həm belə, əsusun qulaq olsun. Həm belə, subhanallah, subhanallah, həm də danışır, həm də o. İnanmıram, nəsə götürsün. Çətin məsələdir. Allah razı olsun. Bir qardaş sual verir ki, kuryer çalışıram, kuryer vəzifəsində ərzaq və yeməklər çatdırıram. Ramazan ayında mən işləyə bilərəm, yoxsa işləməməliyəm? Və necə işləyə bilərəm? Ya, Ramazan ayında işləməsin. Bir dənə bilsə ki, xəstədir, müsafirdir və qadın heyz vaxtındadır və nifasdır və süd verir. Helə olsa onda aparsın, versin kimi. Çünki onlar üzürlüdür və ya xəstədir və ya qocadır. Belə yox, görsən maşallah. Məsələn, qarınla boyda da oruç tutmur. Bu restoran işçilərinə də aiddir, deyəni? Bəli. Biz deyənməliyik də, hə, işləsinlər, yesinlər, işləsinlər, biz onu deyənməliyik. Hətta biz deyirik ki, evdə qonaq gələndə Ramazanda deyirsən ki, gözdə iftarı. Düzdür, müsafir gəlsə yox, yaşlı gəlsə yox, qadın gəlsə yox, bilmirsən. Dök, ola bilər, xəstədir. Amma belə nəqdə bilsən ki, gəlib şeydir, mən çalış orucluqda gəlmək istəyəndə hamısını sal iftara. Dirə, axşam iftara gələrsiz. Məsələdən çıxmaq üçün, tam. Bəzilərimizə deyir, anam gəlir, belə, indi bax vəziyyətə dayı, mən nə qayırım. İndi anasıdır, gəlir, indi anadır, bilmir oruc nədir və bilir, zəifdir. Dinə, özüm ona bax, gör neysin. Nə bilim, valla bilmirəm. Biraz gəliz məsələdir. Çünki sən onu yedizdirirsən, olmaz. Olmaz Ramazanda. Yemək vermək olmaz, günahdır. Bəli. Allah razı olsun, hə. Tüm vaxtı. Siz keçən dərsdə qeyd eləmişdiniz ki, iman çoxalır və azalır və azalır hətta yəni yox... Dindən çıxana qədər, hə, yox olmayana qədər. Yox olana qədər. Yox olana qədər. Yox olmayana qədər, yox olun. Yəni onda elə çıxır ki, yəni bəs Peyğəmbərə salı və sələm o hədisi də, yəni namaz. Onda o nənətər bunu başa düşmə lazım. Mən sənə salı başa düşmə. Yəni iman hətta sadəcə adi yəni... İman artır, hətta ki... Namazı tərk eləsə, amma ki, bir damcı belə imanı olsun, onda yenə də iman qalır elə çıxır ki, namazı tərk edə baxmayaq. Onun o sualın elə bir şeydir. Siz dediniz ki, sadəcə yox olana kimi olmalı iman. Bir damcı da olsa, yəni, var. Mən deyirəm ki, o Peyğəmbər salsan deyir.
Kalbinde zerre kadar iman var. Zerre kadar iman var. Onun zerre namaz değil ki. Namaz yakin zerreden biraz büyüdü. Bir tıkkı olsa büyüdü. Biraz büyüdü. Lakin biz o zerre imanı olanlar var. Biz onlardan mümin saymıyoruz da. Sufilerdeki olan mümindir. Bilirler ki Allah var. O şeytan da mümindir. Bilir Allah var. Yani iman derecelerden ibaret. Yani sizin olacağıma böyle diyor. Danıştım mı bu arada? Geniş danıştım. Elhamdülillah. İstemiyorum ben danışam. Danışsam uzun olacak. Kardeşler dayak istediler. İstemiyorum uzun danışam. Bu arada sizden derse kayıtsan inşallah göreceğiz. Ben bu arada çok danışmışım sana. Barakallah. Yakış. Ver. Selam. Allah bir senede iki tane kalp yaratmıyor. Yani olabilir, olabilir nesil dediği bıraktın sen onu. Köklenmek olmuyor da. Köklen. Hatta ben sana diyeyim ki yani insan bir tane şeye köklenirse o efekt iki şeye köklenende alabilir. O yemeği pişirebilir. Ama yine de fikrin yani yine de orada nesil orada tuzu çok dökebilirsin. Olabilir. Çünkü Allah bir kişinin sinesinde iki tane kalp yaratmayıp ha. Ben demirəm bu Allah diyor. Buna ayədir. Ha? Zikirlərə duz eybet atarlar da özləri. Biraz az olar özləri duz atarlar. Yani eləyə bilərsən zikir. Ya xata olmaz ciddi bir şey deyil. Ama yani, yani mesela söhbət edir. Biri sənə söhbət edir. Sən subhanallah. Sən danışır. Sən başa düşmürsən. Başa düşmür. Belki şeylə olmayacaq səndə. Gedəcək səndə. Yemək indi belədir ki əlvi kəsərsən. Ehtiyatlı ol. Ha, yani bak. Allah bir kişinin kalbində iki tane kişi sinəsində yaratdı. Sinəsində iki tane kalb yaratmayıb ha. Salam ya. Yani sözü ki mən sovet vaxtında valideynlər bu dünyasını dəyişiblər, övladlarını əgər kəsiblər, olan övladlar kəsə bilərlər özü. Ha, borcdur valideynlərin borcunu verə bilərlər. Özlərinki, yəni öz övladlarına kəssinlər. Əgər qalıbsa imkanlar varsa valideynlərin əvəzinə kəsə bilərlər. Kəsə bilərsən. Allah razı olsun gəldin. Sağ olun, çox sağ olun. Salam aleykum.